Atın. Serialın esas kahramanı 7. sinif şagirdi Murat'dı. Zengin fantaziya malik Murat növbəti yay tətilinə çıxıb. Yeni yetmə istəməsə belə valideynlərinin məşğulluğu səbəbindən bütün yayı nənə və babasının yanında, kənddə keçirməlidir. Murat kənddə həm yaşlı Lalə və digər uşaqlarla dostlaşır. Dərslər necədir? İncəlin. Lalə ona kənd həyatının incəliklərini öyrədir. Murat isə Lalə'ni şəhərdən gətirdiyi qadjetlər və oxuduğu kitablardan öyrəndiyi maraqlı faktlarla təəccübləndirməyə çalışır. Mən həm də çox kitab oxuyuram. Mən çətinə düşəndə oxuduğum kitablar mənim köməyimə gəlir. Məsələn, Sherlock Holmes, Poirot, Wednesday və s. personajlar mənim köməyimə gəlir. Kəndə bir Fərahim adlı iş adamı gəlir. Oyla biz, bizim komanda yəni mübarizə aparır. İstəmirik ki, burada otel tiksin. Teleserialda baş rol ifaçısı Sherlock obrazının yaradıcısı əməkdar artist Rasim Cəfərin çiyinlərinə daha çox yük düşür. Çünki filmdə böyüklərlə yanaşı xeyli sayda az yaşlı uşaqlar da çəkilir və onların hər birinin qayğısını çəkmək, diqqət göstərmək lazımdır. Sırf uşaqlar üçün nəzərdə tutulmuş bir serialdır. Daha doğrusu əsas qəhrəmanlarımız uşaqlardır, amma belə ümumi geniş kütləyə nəzərdə tutulub, belə deyək, sırf uşaqların, ümumiyyətlə, müasir dövrdə kitabdan ayrılmış, belə deyək, uzaq düşmüş gənclərin, uşaqların yenidən kitaba sevgi, məhəbbət yaratmaq ideyası var bu serialda. Yəni, bizim baş qəhrəmanımız Murad çoxlu kitab oxuyur və nənəsi ona həmişə deyir ki, çoxlu kitab oxu, çünki kitablar hər zaman sənin köməyinə gəlir. Sujet xəttinə görə Muradın babası Oktay müəllim təqaüddə olan polis polkovnikidir. Keçmiş ədəbiyyat müəllimi olan nənəsi Almaz xanımınsa bədii ədəbiyyat nümunələri ilə zəngin böyük kitabxanası var. Babası gildə qaldığı müddətdə Murad da kitablara maraq göstərir. Bir-bir o kitabları oxumağa başlayır. Murad hər seriyada bir kitab oxuyur və kitabın qəhrəmanı xəyalında canlanaraq ona gündəlik çətinliklərini həll etməyə kömək edir. Bu layihə bizim balalarımızın buradan motivasiya götürərək əminəm ki, daha çox kitab oxuma, daha çox savadlı olmalarına bir təkan olacaq. Çünki buradakı baş qəhrəmanımız Muradın gündəlik baş verən hadisələrin, çatışmamazlıqların, sırf oxuduğu kitablardakı baş qəhrəmanlar, personajların canlanması ilə onun, ona kömək edərək bu məsələlərin hamısını həll edirlər. Serialın quruluşçu rejissoru Rüfət Şahbazov isə xüsusən uşaqlarla bağlı səhnələrə daha məsuliyyətlə yanaşır. Bir epizodu dəfələrlə nəzərdən keçirir. Ümumiyyətlə, mən Lalə bir də Sherlock Holmes serialı Azərbaycanda bəlkə də çəkilən ilk uşaq serialıdır. Bu ilk uşaq serialında ssenaristlərin də bizim də məqsədimiz o idi ki, Azərbaycanda öz uşaqlarımız öz serialımıza baxsınlar. Öz serialımızdan mənəvi, psixoloji tərbiyə alsınlar. Öz uşaqlarımızın qəhrəmanları öz yaratdığımız xarakterlər olsunlar ki, bizim dilimizdən, bizim beynimizdən, bizim tərbiyəmizdən qidalansınlar. Serialın baş prodüseri Amiran Babayev bildirir ki, 12 seriyadan ibarət teleserial biliklərin insanın həyatında xilas edici rolundan danışır. Qohumcanlığa, dostpərvərliyə səsləyir. Hər kəsin şirin xatirələrində olan uşaqlıq illəri və macəra arzusunu canlandırır. Yeri gəlmişkən serialın ideya müəllifi və ssenaristləri Tural Sevdimalı və Vüqar Hüseynovdur. Serialın qarşıdakı aylarda təhvil verilməsi nəzərdə tutulur. Rasim İslamov, Bəxtiyar Atayev, Sevinç Süleymanova, İTV Xəbər, Balakən.